Azərbaycan Prezidentinin dərin və geniş miqyaslı kadr islahatları, belə desək, bənd-bənd açıqlanan gələcək hədəflər, yeni kadrlar qarşısında qoyulan ciddi vəzifələr. Prezidentin olduqca zəngin keçən ötən iş həftəsinin təhlilinə başlayırıq. Bugünkü proqramda nələri görəcəksiniz? Azərbaycandan dünyada sülhün və sabitliyin qorunmasına böyük töhfə. Prezident İlham Əliyev dünyanı yenə Bakıya topladı. Azərbaycan qoşulmama hərəkatında sədrlik zamanı əməkdaşlığın coğrafiyasının genişləndirilməsi üçün səylər göstərəcək. Qoşulmama hərəkatı Dağlıq Qarabağ münaqişəsinin ədalətli həllinə kömək edə biləcək mühüm platformadır. Bütün bunlar hamısı cənab prezidentin həyata keçirdiyi xarici siyasətin nəticəsini. Mehriban qonşuluq siyasətinin real nəticələri. İranla Azərbaycan arasında münasibətlər ən yüksək səviyyədədir. Keçən il ticarət dövriyyəmiz 70%-dan çox artmışdır. Bu, hesab edirəm, bir rekord göstəricidir. Ölkəmiz beynəlxalq tədbirlərin keçirildiyi mühüm platformaya çevrilir. Son illər ölkəmizdə bir sıra möhtəşəm, möhtəbər beynəlxalq forumlar, görüşlər, sammitlər keçirilib. Azərbaycanda keçirilən hər bir beynəlxalq əhəmiyyətli tədbir ölkəmizi dünyada daha çox tanıtdırır, turist axınını çoxaldır. Bunlar hamısı Azərbaycan turizminin inkişafına çox böyük təkan verir, çünki insanlar gəlirlər. Prezident İlham Əliyevdən növbəti köklü islahatlar. Kadr islahatları labüddür, bu qaçılmazdır. Gələcək hədəflər, hökumət üzvləri qarşısında qoyulan yeni vəzifələr. Prezident tərəfindən qoyulmuş məqsəd, İqtisadi artımın daha yüksək templə reallaşdırmasıdır. Azərbaycan Prezidentinin atdığı bütün addımların mərkəzində vətəndaşların sosial rifaha dayanır. Biz sosial sahiyə daha böyük vəsait ayıraq. Özəl sektora dövlət dəstəyi, sahibkarlığın inkişafı və yeni iş yerləri. Dövlətin bizə göstərdiyi qayğını biz də bir növ o insanlara göstərməyə çalışırıq. Gələn il nə qədər mümkünsə çox köçkünləri biz yerləşdirməliyik. Azərbaycan Prezidentinin daim diqqətdə saxladığı məsələ, məcburi köçkünlərin sosial və yaşayış şəraitinin yaxşılaşdırılması prioritet olmalıdır. Hərdən gözümü inanmıram ki, yəni bizim də evimiz var. Sağ olsun dövlətimiz, bizə belə bir gözəl bir bina tikdi, bizə hədiyyə elədi. Ötən həftə Azərbaycanda daha bir beynəlxalq səviyyəli mötəbər tədbir keçirildi. Bakıda qoşulmama hərəkatına üzv ölkələrin dövlət və hökumət başçılarının növbəti zirvə görüşü baş tutdu. Bu sammit son illərdə Azərbaycanın ev sahibliyi etdiyi ən böyük beynəlxalq siyasi tədbirdir. Qoşulmama hərəkatı dünyada BMT-dən sonra ikinci böyük təşkilatdır. Növbəti 3 ildə hərəkata Azərbaycan rəhbərliyi edəcək. Bu, ölkəmizə dünya miqyasında göstərilən böyük inam və etimadın, verilən önəmin ən bariz nümunəsidir. Mən bəyan edirəm ki, cənab Prezident Əliyevi qoşulmama hərəkatının sədri elan edirəm. Biz beynəlxalq hüququn norma və prinsiplərinə hamılıqla əməl olunması üçün səylərimizi artırmalıyıq. Bu baxımdan BMT-nin fəaliyyətində islahatlara böyük ehtiyac duyulur. Sərhədlərin güc yolu ilə dəyişdirilməsi, gücdən istifadə olunmaqla ölkələrin ərazi bütövlüyünün pozulması daxili işlərə müdaxilə yol verilməzdir. Azərbaycan qoşulmama hərəkatında sədrlik zamanı digər təsisatlarla dialoqun qurulması və inkişaf etdirilməsi, əməkdaşlığın coğrafiyasının genişləndirilməsi üçün səylər göstərəcəkdir. Qoşulmama hərəkatına üzv ölkələrin əksəriyyəti inkişaf etməkdə olan ölkələr olduğundan, hərəkat çərçivəsində iqtisadi sahədə əməkdaşlığın inkişaf etdirilməsi çox mühümdür. Beləliklə, Azərbaycan Prezident İlham Əliyevin liderliyi ilə növbəti illərdə beynəlxalq siyasi arenada öz layiqli yerini və mövqeyini daha da möhkəmləndirəcək, önə çıxacaq. Qoşulmama hərəkatında fəal iştirak Azərbaycanı xarici investisiyalar
və iqtisadi əməkdaşlıq üçün daha cəlbedicidir. Ölkənin regionda və dünyada imici artır. Bu il Azərbaycanın qoşulmama hərəkatının zirvə görüşünə ev sahibliyi etməsi bu təşkilata üzv olan 120 ölkənin Azərbaycana göstərdiyi etimadının nəticəsidir əlbəttə ki. Ümumiyyətlə Azərbaycanın qoşulmama hərəkatında iştirakının önəmindən bəhs edərsək, birinci növbədə onu qeyd etmək istərdim ki, qoşulmama hərəkatı bu gün BMT-dən sonra ən çox dövləti birləşdirən siyasi platformadır. Və qoşulmama hərəkatının təməlini məhz Bandung prinsipləri adlı prinsiplər var və o prinsiplərin əsasını da dövlətlərin ərazi bütövlüyünə dəstək, hörmət olunması, daxili işlərinə müdaxilə edilməməsi, ümumiyyətlə beynəlxalq müstəvidə beynəlxalq əməkdaşlıq məsələlərinin təşviq olunması kimi prinsiplər daxildir ki, hər bir qoşulmama hərəkatına üzv ölkə məhz bu prinsiplərə bağlı olduğunu bəyan etməlidir, Bandung prinsiplərinə və Azərbaycan da üzv olmadan öncə Bandung prinsiplərinə bağlı olduğunu bəyan etmişdir və bizim qarşıdan gələn 3 il ərzində qoşulmama hərəkatına ediləcəyimiz sədrliyin prioritetlərindən biri də məhz Bandung prinsiplərinin təşviq olunması, eyni zamanda təşkilatın özünün daxilində həmrəyliyin gücləndirilməsi və təşkilatının nüfuzunun artırılması kimi məsələlər daxildir. Ümumiyyətlə, bütün nüfuzlu təşkilatlara üzvülük, beynəlxalq aləmə inteqrasiya dövlətimizin mühüm hədəflərindən biridir. Bugün Azərbaycan BMT, ATƏT, Avropa Şurası, İslam Əməkdaşlıq Təşkilatı kimi təşkilatların üzvüdür. Ölkəmiz Avropa İttifaqı, NATO kimi mötəbər beynəlxalq qurumlarla da sıx əlaqələr formalaşdırıb. Prezident İlham Əliyevin çoxşaxəli fəaliyyəti nəticəsində bugün xarici siyasət sahəsində ciddi uğurlar qazanılıb. Ölkəmizin həm regionda, həm də bütün dünyada mövqeyləri möhkəmlənib. Prezident İlham Əliyevin bu siyasəti Azərbaycan xalqının milli mənafeyinə, müxtəlif dinlər və mədəniyyətlər arasında dialoqa, dünyada sülh və sabitliyin bərqərar olmasına, dövlətlərarası qarşılıqlı hörmət və anlaşma prinsiplərinə xidmət edir. Azərbaycanın məqsədi qoşulmama hərəkatına üzv dövlətlərlə birlikdə beynəlxalq münasibətlər sistemindəki rolunu və nüfuzunu daha da yüksəltmək, dünyada sülhün, təhlükəsizliyin möhkəmlənməsinə və dayanıqlı inkişafına öz töhfəsini artırmaqdan ibarətdir. Ümumiyyətlə, Azərbaycan beynəlxalq tədbirlərin Azərbaycanda keçirilməsinə xüsusi əhəmiyyət verir. Və bu, həm Azərbaycan, həm də cənab prezidentin nüfuzunun beynəlxalq səviyyədə tanınmasından, bilinməsindən və ona olan hörmətdən irəli gələn bir məsələdir. Bilirsiniz, Azərbaycan bu cəhətdən həm cənab prezidentin çıxışlarında, həm də Azərbaycanın həyata keçirdiyi xarici siyasətdə mədəniyyətlərin, siyasətlərin, strategiyaların, nəqliyyatın, enerjinin birləşdiyi bir məkan olaraq özünü təqdim eləməyə çalışır və bu çərçivədə qoşulmama hərəkatı da dünyada sülhün və mədəniyyətlərin bir araya gəldiyi bir təşkilat, fərqli mədəniyyətlərin bir araya gələn bir təşkilat olaraq Azərbaycanda bir zirvə görüşünün keçirilməsi bu Azərbaycan üçün beynəlxalq səviyyədə tanınma mənasına gəlir ki, bunu da qeyd edim ki, qoşulmama hərəkatına 4 qitədən üzv dövlətlər var. Asiyadan, Afrikadan, Latin Amerikasından və Avropadan 2 üzv dövlət var. Azərbaycan və Belarusiya. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli istiqamətində ölkəmizin ədalətli mövqeyinə beynəlxalq dəstək baxımından qoşulmama hərəkatına üzvlük böyük əhəmiyyətə malikdir. Çünki hərəkatın bütün yekun sənədlərində Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığı tam dəstəklənir. Münaqişənin nizamlanmasının vacibliyi bir mənalı və aydın şəkildə ifadə edilir. İslam Əməkdaşlıq Təşkilatı, Türk Dilli Ölkələrin Əməkdaşlıq Şurası, Avropa Parlamenti, Avropa Şurasının Parlament Assambleyası, ATƏT və digər nüfuzlu təşkilatlar Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmasını tələb edən qətnamə və qərarlar qəbul etmişlər. Fürsətdən istifadə edərək qoşulmama hərəkatının indiyə qədər qəbul olunmuş sənədlərində münaqişənin BMT Təhlükəsizlik Şurasının qətnamələrinə uyğun olaraq Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllinə dəstək ifadə etdiklərinə görə üz dövlətlərə təşəkkürümü bildirirəm. Qoşulmama hərəkatı Dağlıq Qarabağ münaqişəsinin ədalətli həllinə kömək edə biləcək mühüm platformadır. Təsadüfü deyil ki, Bakı samitinin yekununda qəbul olunan sənədlərdə də Dağlıq Qarabağ münaqişəsi üzrə müvafiq maddələr əksini tapıb. Azərbaycanın haqq səsinə
səs verilib. Azərbaycan beynəlxalq təşkilatlarla və iki tərəfli münasibətlərində, əlaqələrində Dağlıq Qarabağ məsələsini həmsə prioritet məsələ olaraq gündəmə qoyur. Cənab Prezidentin bütün çıxışlarında biz Dağlıq Qarabağ məsələsinin Azərbaycan ərazi bütövlüyü çərçivəsində həll olunmasını və Birləşmiş Millətlər Təhlükəsizlik Şurasının qətnamələri xüsusi vurğunun, Azərbaycan ərazisinin Ermənistan tərəfindən işğal olunmasına vurğunun qeyd olunduğunu görürük. Xüsusən Valdai forumundakı qeyd olunması, Aşxabadda keçirilən MDM zirvəsində qeyd olunması, Türk Şura, bunun qoşulmama hərəkatından əvvəl Bakıda keçirilən Türk Şurası zirvə görüşündə Dağlıq Qarabağ məsələsinin qeyd olunması, bütün bunlar hamısı Cənab Prezidentin həyata keçirdiyi xarici siyasətin nəticəsidir. Yəni, o Valdai forumunda qeyd etdiyi nida əslində, yəni sözdə deyilmiş bir nida deyil, bu Azərbaycan hərəkətlərində də bunu bütün beynəlxalq səviyyədə göstərməyə çalışır, o cümlədən qoşulmama hərəkəti. Ötən həftə Prezident İlham Əliyev qoşulmama hərəkatının zirvə toplantısında iştirak etmək üçün Bakıya gələn bir çox dövlət başçıları və hökumət rəsmiləri ilə görüşüb. Görüşlərdə qarşılıqlı əlaqələr və gələcək inkişaf perspektivləri müzakirə olunub. Diqqət çəkən məqamlardan biri də İran Prezidenti ilə Azərbaycan Prezidentinin görüşü zamanı aparılan müzakirələr və səsləndirilən fikirlərdir. Məlumdur ki, Azərbaycan daim mehriban qonşuluq siyasəti yürüdür və qonşuları ilə əlaqələrin bütün sahələrdə inkişaf etdirilməsində maraqlıdır. Qonşu İranla da əməkdaşlıq bu baxımdan ən yüksək səviyyədədir. Məsələn, ötən il iki dövlət arasında ticarət dövriyyəsi 70%-dən çox artıb ki, bu rekord göstəricidir. Ölkələrimizin birgə icra etdiyi şimal-cənub nəqliyyat dəhlizi uğurla fəaliyyət göstərir. İran texnologiyalar əsasında avtomobil zavodu fəaliyyət göstərdiyi birgə zavodun açılışını qeyd etmişdik. Avtobus istehsalı zavodunun tikintisi ilə əlaqədar indi layihələndirmə işləri aparılır. Neft-qaz sahəsində yaxşı əməkdaşlıq edirik. Eyni zamanda keçən il avqustunda Xəzər dənizinin quyu statusunun müəyyən edilməsi həm 5 tərəfli, həm 2 tərəfli əlaqələrimizi daha da möhkəmləndirir. Mədəniyyət sahəsində ənənəvi əməkdaşlıq çox müsbətdir. Bir sözlə, İranla Azərbaycan arasında çox yaxşı iqtisadi əməkdaşlıq mövcuddur. İran Prezidenti Həsən Ruhaninin İran dövləti və İran xalqı daim Azərbaycan dövlətinin və Azərbaycan xalqının yanında olub və olacaqdır bəyanatı da heç şübhəsiz ki, ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin real vəziyyətini əks etdirir. Bakıda keçirilən qoşulmama hərəkatının zirvə görüşündə iştirak edən dövlət və hökumət başçılarının xanımları Heydər Əliyev mərkəzində olublar. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva qonaqlarla görüşüb. Qonaqlar Azərbaycan inciləri sərgisində ölkəmizin tükənməz təbii sərvətləri, çoxəsirlik tarixi, mədəni irsi ilə bağlı nadir eksponatlarla tanış olublar. Sərgilərlə tanışlıqdan sonra keçirilən görüşdə qoşulmama hərəkatının əhəmiyyətinə toxunan birinci vitse-prezident Mehriban Əliyeva bildirib ki, Azərbaycan qurumun gələcək inkişafına, üz dövlətlərin münasibətlərinin həmrəylik və qarşılıqlı anlaşma ruhunda möhkəmlənməsinə mühüm töhfəsini verəcək. Azərbaycan bu sahədə tanınmış beynəlxalq platformaya çevrilib. Son illər ölkəmizdə bir sıra möhtəşəm, möhtəbər beynəlxalq forumlar, görüşlər, sammitlər keçirilib. Qoşulmama hərəkatının 18-ci zirvəsinin məhz Azərbaycanda keçirilməsi bunun növbəti sübutudur. Gələn 3 il ərzində ölkəmiz qoşulmama hərəkatinə sədrlik edəcək və mən əminəm ki, öz fəaliyyətini bu illər ərzində məhz bu prinsiplar, əməkdaşlıq, tərəfdaşlıq, qarşılıqlı hörmət, ölkələrin suverenliyinə, ərazi bütövlüyünə dəstək şəklində həyata keçiriləcək. Yeri gəlmişdən qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyevin adından qoşulmama hərəkatının Bakıda keçirilən zirvə görüşündə iştirak edən dövlət və hökumət başçılarının, nümayəndə heyətlərinin rəhbərlərinin şərəfinə rəsmi ziyafət verilib. Ziyafətdə Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva da iştirak ediblər. Azərbaycanda keçirilən hər bir beynəlxalq əhəmiyyətli tədbir həm də ölkəmizin dünya miqyasında tanınması və təbliği baxımından əhəmiyyətlidir. Azərbaycan dünyada tanındıqca əlbəttə ki, ölkəmizə turist axını daha da güclənir.
Burada diqqət çəkən maraqlı məqamlardan biri Avropa ölkələrindən gələn turistlərin sayının artmasıdır. Bu fakt Avropa Birliyi ölkələrinin Azərbaycana artan marağının göstəricisidir. Ölkə rəhbərliyinin ilkin tapşırıqları o vaxtdan verilmişdi. Müvafiq olaraq Azərbaycanda infrastruktur qurulmuşdu. Yəni bu hava limanlarıdır, bu tədbir keçirmək məkanlarıdır, bu yolların çəkilişidir və s. məsələlərdir. Bundan sonra Azərbaycanda bir sıra iri miqyaslı tədbirlər keçirildi ki, biz həm infrastrukturu, həm kadr potensialımızı testdən keçirdik. Bunlar hamısı Azərbaycan turizminin inkişafına çox böyük təkan verir. Çünki insanlar gəlirlər, Azərbaycanı görürlər, Bakını özü üçün belə deyək, kəşf edirlər görməyənlər, Azərbaycanı bundan əvvəl görənlər inkişafı hiss edirlər və əlbəttə ki, ötən ildən biz Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosu olaraq ötən ilin noyabrında ilk dəfə beynəlxalq aləmə, dünya ictimaiyyətinə Azərbaycanın turizm brendini, yeni brendini təqdim etdik. Prezident İlham Əliyevin islahatları cəmiyyətin bütün sahələrinə əhatə edir. Əlbəttə ki, bura dövlət idarəçiliyi sistemində kadr dəyişiklikləri də aiddir. Ölkə başçısının son günlər həyata keçirdiyi kadr islahatları heç şübhəsiz ki, ölkəmizin qüdrətlənməsinə, idarəçilik sisteminin daha da təkmilləşməsinə gətirib çıxaracaq. Azərbaycan Prezidenti yeni vəzifələrə irəli çəkdiyi kadrlarla görüşü zamanı ölkə iqtisadiyyatının gələcək inkişaf perspektivlərini müzakirə edərək növbəti planları, qarşıya qoyulan vəzifələri bir daha diqqətə çatdırdı. Prezident gələcək hədəfləri sadalamaqla yeni təyin etdiyi hökumət üzvləri qarşısında çox ciddi vəzifələr qoydu. Müşavirədə və ondan sonraki çıxışları dövlət başçısının konkret olaraq strateji makroiqtisadi idarə etmənin hədəflərini müəyyən etdi. Bununla yanaşı sözsüz ki, qeyd olunmalı məsələlərdən biri son aylar ərzində ölkədə həyata keçirilən sosial sahədəki islahatlardır, sosial paketə daxil olan məsələlərdir. Burada da sözsüz ki, dövlət başçısı və ölkəmizin vitse prezidentinin dəstək xətti əhəmiyyətli dərəcədə hiss olunur və biz görürük ki, faktiki olaraq bu siyasətin nəticəsində bir tərəfdən Azərbaycanda bütövlükdə makro iqtisadi idarə etmə baxımından sosial amil Azərbaycanın sosial statusa malik olan dövlət kimi mövqeləşməsi ön plandadır. Eyni zamanda bu tədbirlərin sırf makro iqtisadi effekti var. Bu effekt də daxili bazarımızın genişlənməsindən ibarətdir. Daxili bazarın genişlənməsi yerli sahibkarlarımızın fəaliyyətinin stimullaşdırılması ilə yanaşı bütövlükdə investisiya mühitini yaxşılaşdırır və o cümlədən xarici investisiyaların, birbaşa xarici investisiyaların real sektorumuza yönəlməsinə xidmət edir. Azərbaycanda son bir neçə ildə bütün sahələrdə rekord göstəricilər əldə edilib. Biz ölkə həyatının bütün sahələrində bunun şahidi oluruq. Prezidentin məqsədi bu müsbət nəticələri qoruyub saxlamaq, daha dəqiq desək, islahatları dərinləşdirməklə yeni uğurlar qazanmaqdır. Əlbəttə, biz neft gəlirlərinin qeyri-neft sektoruna yönəlilməsi istiqamətində çox böyük uğurlar əldə etdik və İqtisadiyyatımızın şahələndirilməsi işində Azərbaycan dünya miqyasında təbii resurslarla zəngin olan ölkələr sırasında qabaqçıl yerlərdədir. Təsadüfi deyil ki, biznes mühitinin yaxşılaşdırılmasını Dünya Bankı kimi ən aparıcı beynəlxalq maliyyə qurumu qiymətləndirir və biznes mühitinin səviyyəsinə görə biz dünyada 25-ci yerdəyik, 20 ən islahatçı ölkə arasındayıq. Eyni zamanda Davos Dünya İqtisadi Forumu illik hesabatında Azərbaycanın bir çox meyarlar üzrə qabaqçıl yerlərə layiq görübdür. Bütün bunlar aparılan islahatların nəticəsidir. Ölkə başçısının hədəfləri aydındır. Əldə edilmiş uğurlarla kifayətlənməmək, iqtisadi sahədə hələ də mövcud olan problemləri həll etmək, biznes mühitinin yaxşılaşdırılması istiqamətində əlavə addımlar atmaq, qeyri-neft sektoruna daha çox xarici sərmayə cəlb etmək. Bizim vəzifəmiz xarici investorları inandırmaq ki, ölkəmizin qeyri-neft sektoruna daha böyük həcmdə sərmayə qoysunlar. Eyni zamanda yerli şirkətlər üçün
elə gözəl biznes iqlimi yaradılmalıdır ki, Azərbaycan şirkətləri böyük həvəslə ölkə iqtisadiyyatına sərmayə qoysunlar. Prezident İlham Əliyevin böyük önəm verdiyi daha bir məsələ ölkədə sosial infrastrukturu tam yeniləməkdir. Bu istiqamətdə qarşıya qoyulan mühüm vəzifələrdən biri yeni məktəblərin, yeni uşaq bağçalarının tikilməsi, yeni yolların inşa edilməsidir. Digər tərəfdən dövlət başçısı kölgə iqtisadiyyatına və inhisarsılığa qarşı mübarizəni gücləndirmək üçün hökumət qarşısında ciddi tələblər qoyub. Bu sahədə köhlü dəyişikliklər biznes dairələri üçün daha yaxşı şərait yaradacaq. İqtisadiyyatın ağarması ilə bağlı konkret göstərişlərin biz şahid olduq. İqtisadiyyatın ağarması, belə demək olarsa, qeyri-legal iqtisadiyyatın xüsusi çəkisinin əhəmiyyətli dərəcədə azaldılması artıq son aylar ərzində bizim büdcəmizə 700 milyon manatdan əlavə vəsaitin daxil olmasına şərait yaratdı. Amma bu proses ardıcıl olmalıdır və dövlət başçısı konkret istiqamətləri göstərdi. Bununla yanaşı, dövlət başçısı tərəfindən anti-inhisar siyasəti ilə bağlı konkret göstərişlər verildi yeni iqtisadi bloka daxil olan Mega Naziriyin rəhbəri Mikayıl Cabbarova. Son çıxışlarda dövlət başçısı faktiki olaraq makroiqtisadi idarəetmə nöqteyi nəzərdən sistemli və strukturlaşmış şəkildə ölkə hökumətinin iqtisadi bloku və mərkəzi banka hədəfləri göstərdi və bu hədəflərə doğru hərəkət iqtisadiyyatımızın bir tərəfdən dayanıqlığına xidmət edəcək və digər tərəfdən də prezident tərəfindən qoyulmuş məqsəd iqtisadi artımın daha yüksək templə reallaşdırmasıdır ki, ona nail olmaq üçün məhz bu strategiyanın reallaşdırılması və tətbiq olunması son dərəcə önəmlidir. Ümumiyyətlə, ölkə başçısının ötən həftəki kadr təyinatları islahatlara alternativin olmadığını bir daha göstərdi. Görünən odur ki, prezidentin kadr siyasətinin əsasında Azərbaycan iqtisadiyyatının dinamik inkişafı, vətəndaşların rifahını yüksəltmək dayanır. İslahatlara alternativ yoxdur. Mən yeni iqtisadi model haqqında öz andiçmə mərasimdə ifadə etmişəm. Əsas konturlar o vaxt müəyyən olunub. Ondan sonra aparılan islahatlar, o cümlədən kadr islahatları bu məqsədi güdür. Kadr islahatları labüddür. Bu qaçılmazdır. Çünki 21-ci əsrdə mən bunu demişəm, köhnə təfəkkürlə biz uğurlara imza ata bilmərik. Yeni, savadlı, bilikli, müasir kadrlar, əlbəttə ki, onlar ilk növbədə vətənə bağlı olmalıdırlar. Hər hansı bir xarici təsirdən azad olmalıdırlar və vətənpərvər olmalıdırlar ki, vətənin inkişafı üçün onlar öz səylərini göstərə bilsinlər. İlham Əliyevin yeni təyinatları həm də idarəetmə sistemində keyfiyyət dəyişikliyi, çeviklik və müasir dövrün tələbləri ilə ayaqlaşmaq məqsədi daşıyır. Bir sözlə, bütün bunlar insanların daha yaxşı yaşamasına, yeni iş yerlərinin açılmasına və sosial islahatların dərinləşməsinə hesablanıb. Əsas hədəflərdən biri də ölkəyə, vətənə və xalqa bağlı olan milli mənəvi dəyərlərə sadiq ruhda yetişən gənc nəslin dövlət orqanlarında təmsil olunması, idarəçilikdə irəli çəkilməsidir. Gənclər elə yetişməlidir ki, gələcəkdə onlar ölkəmizi layiqincə idarə edə bilsinlər. Gənclər milli ruhda tərbiyə olunmalıdır. İndi siz də yaxşı bilirsiniz ki, bu qloballaşma adı altında demək olar ki, bəzi ölkələrin, xalqların milli mənliyi elə bir ki, silinmə təhlükəsi ilə üzləşir. Qloballaşma adı altında eyniləşmə gedir. Bəzi xalqlara yad olan dəyərlər aşılanır. Biz buna müqavimət göstəririk. Biz elə gənclər yetişdirməliyik ki, onlar vətənə bağlı olsunlar, xalqa bağlı olsunlar, müstəqilliyi hər şeydən üstün tutsunlar. Ona görə gənc kadrların qabağa çəkilməsi həm onlara imkan verir ki, təcrübə toplasınlar, həm də artıq yaşlı kadrlarda onlara öz məsləhətlərini verməklə onları düzgün yola istiqamətləndirir. Son illər Azərbaycanda güclü sahibkarlıq sinifi formalaşıb. Prezident İlham Əliyevin rəhbərliyi ilə özəl sektorun inkişafı, sahibkarlıq fəaliyyətinin genişləndirilməsi istiqamətində sistemli tədbirlər həyata keçirilib.
sahibkarlara güzəşli kreditlər verilib. Onların öz bizneslərini genişləndirməsi üçün lazım olan dövlət dəstəyi göstərilib. Sahibkarlığın və özəl sektorun inkişaf etdirilməsi, yeni iş yerlərinin açılması təbii ki, Azərbaycan vətəndaşlarının sosial durumunun yüksəlməsinə şərait yaradır. Prezident İlham Əliyevin birbaşa dəstəyi ilə yaradılan Kiçik və Orta Biznesin İnkişafı Agentliyi sahibkarların məlumatlandırılması, onlara dəstək göstərilməsi və maraqlarının müdafiəsi istiqamətində mühüm işlər görür. Təsadüfən elə bir dövrə gəldi, düşdü ki, bizdə artıq reformların başladığı bir dövr idi. Yəni, iqtisadi reformlar, sahibkarlara dövlətin dəstəyi, cənab prezidentin üst-üstə bu yönündə olan müşavirələri. Amma bizdə bir inan biraz güvənimizi daha da artırdı və mən Çinli ortaqlarımızı yəni, başa sala bildim ki, bunu Azərbaycanda görmək daha rahatdır. Çünki yerli qanunvericiliyi bilirik, yerli bazarı tanıyırıq. Bu yöndə bizə dəstək verə biləcək ilk qurum olaraq Kiçik və Orta Biznesin İnkişaf Agentliyinə müraciət elədik. Bizə çox ciddi şəkildə bir dəstək verdilər. Bu gündə eyni köməklər davam eləyir. Məsələn, bazar araşdırmaları ilə əlaqəli bizə çox ciddi yardım eləyirlər. Sərgilərin təşkili və ya məsələn, hal-hazırda davam edən Akvaterium sərgisində KOB-un stendində bizə ayrıca bir yer verdilər mallarımızı nümunə kimi göstərmək üçün. Bu dəstəklərin də əslində təməlində cənab prezidentin bu idarə və qurumlara verdiyi bir növ o təlimat dayanır. Biz çünki onu görürük. Burada 40-a yaxın işçi çalışır və getdikcə bu işçi sayısı artacaq. Yəni biz təxminən önümüzdəki ilin ortalarına qədər təxminən bu 80-200-ə qədər yeni xəttlər gələcək və bu işçi sayısı artacaq. Bizim işçilər içərisində şəhid ailəsi də var, aprel döyüşlərində iştirak eləmiş qazilərimiz də var, qaçqın və məcburi köçkün ailələr də var. Yəni biz burada daha çox sosial yönümdən ehtiyacı olan işçiləri dəvət edirik. Çünki bir növdə yəni dövlətin bizə göstərdiyi qayğını biz də bir növ o insanları göstərməyə çalışırıq. Bizim istehsal yüzümüz illik 120 min ədəddir. Yəni 120 min ədəd Azərbaycan bütün ehtiyacını tam ödəyə biləcək şəkildə bizim istehsalımız var. 200 min ədəd illik isti su qızdırıcıları, yəni pitimyutkaların istehsalı var. Yəni Azərbaycan ehtiyacını tam qarşılaya bilirik. Burada heç bir problem yoxdur. Keyfiyyət yönündən də heç bir problemimiz yoxdur. Çünki bütün kombilər hamısı burada gördüyünüz kimi test cihazlarından keçirilir və yerli qazın təzyiqinə, keyfiyyətinə görə burada test olunur. Hətta bölgələrimizdə uzqar bir dağ kəndində belə bu kombiləri götürüb taxsanız heç bir problemsiz işləyəcək. Zavodun açılışının ilk günündən burada işçi işləyirəm. Sağ olsunlar dövlətin dəstəyi ilə. Yaxşı iş yerimiz açıldı. Maaş bizi qane eləyir. Belə iş yerimiz yaxşıdır, şəraitlərimiz yaxşıdır, iş şəraitlərimizlə razıyıq. Belə iş yerlərinin açılmağına görə dövlətimizin göstərdiyi diqqətə görə dövlətimizə təşəkkür edirik. Bizə cavanlar çalışırıq, işləyirik. Sağ olun. Cəmiyyətimizin həssas təbəqələrindən olan qaçqın və məcburi köçkünlərin, şəhid ailələrinin sosial təminatı, onların həyat səviyyəsinin yaxşılaşdırılması Azərbaycan prezidentinin daim diqqətdə saxladığı məsələlərdəndir. Ölkəmizdə bu kateqoriyadan olan insanlara dünyanın heç bir yerində rast gəlinməyən dövlət qayğısı var. Təkcə bu ilin əvvəlindən bəri minlərlə məcburi köçkün ailəsi yeni mənzillərə köçürülüb. Qaçqın və məcburi köçkünlərə verilən müavinətlər əhəmiyyətli şəkildə artırılıb. Çətin şəraitdə yaşayan digər ailələrin də müasir evlərlə təmin olunması üçün ölkənin müxtəlif ərazilərində yeni şəhərciklərin tikintisi sürətlə davam edir. Prezident İlham Əliyevin məqsədi bütün köçkün ailələrini son nəfərinə dək yüksək şəraitli evlərlə təmin etməkdir. Gələn il nə qədər mümkünsə çox köçkünləri biz yerləşdirməliyik. İndi siz bu proqrama yenidən baxın və xüsusilə Bakı və Sumqayıt şəhərini nəzərə alın. Çünki ən çox köçkünlərin məskunlaşdığı şəhərlər Bakı və Sumqayıtdır. İndi biz bölgələrdə böyük dərəcədə vəziyyəti yaxşılaşdıra bilmişik. 2007-ci ildə bütün çadır şəhərcikləri ləğv edildi və Azərbaycan rayonlarında 100-dən çox şəhərcik salınmışdır. Ona görə bu proqramı mən
bütövlükdə təsdiqləyirəm. Ancaq buna əlavələr edilməlidir. Daha böyük həcmdə evlər tikilməlidir. O ki, qaldı buna lazım olan vəsaitə, biz vəsait taparıq. Çünki bizim üçün bu ən prioritet məsələdir. Bütün bunlar dövlətin, Prezident İlham Əliyevin öz vətəndaşına verdiyi dəyər, göstərdiyi böyük insanpərvərlikdir. Azərbaycan Prezidenti hər bir vətəndaşın sosial vəziyyətini, həyat səviyyəsini, yaşayış şəraitini yüksək görmək istəyir. Prezident var gücü ilə çalışır ki, bütün kateqoriyadan olan insanlar yaxşı yaşasınlar. Odur ki, bu istiqamətdə kompleks islahatlar həyata keçirilir, ciddi addımlar atılır. Dövlətin bütün resursları insan kapitalına yönəldilir. Elan edilən sosial paketlər, artan əmək haqqı və müavinatlar vətəndaş məmnunluğu üçündür. Dörd uşaqla vəziyyətimiz həqiqi çox çətin idi. Kira verə bilmirəm. Uşaq xəstə, o bir balaca da xəstə idi. Sağ olsun ki, valla ki, bizi bu evinə təminlədi. İnanırsan, mənim sevincimin həddudu yox idi ki, mən hərdən gözümü inanmıram ki, yəni bizim də evimiz var. Həqiqətən də. Çünki uşaqlar böyüyüb, bir otağa yerləşmirdi, kirada da bir otaq. Ailəmiz adından Prezidentimiz İlham Əliyev və onun xanımı Mehriban xanım Əliyevaya öz təşəkkürümüzü bildirir ki, bizi belə tam şəraitdə evlə təmin eləyibdir. Prezidentimizin canı sağ eləsin, evlə təmin eləyib, şəraitimiz yaxşıdır, razıyıq. Allah ölkəmizə əmin-amanlıq olsun, gün o gün olsun, gün gedək öz torpaqlarımızda bu şərait yaransın. Məskunlaşırdıq Nərmarov rayonu, 2 nömrəli obşteldə. Sonra sağ olsun dövlətimiz bizə belə bir gözəl bir bina tikdi, bizə hədiyyə elədi. Allah razı olsun. Əvvəlki şəraitimiz çox pis idi, çox bərbat vəziyyət idi. Bir otaq idi, hər bir şey bir evin içində idi. İndi çox şükürlər olsun ki, 3 otaqdır. Uşaqlar üçün yataq yer var, hər bir şey var, şərait var. Cənab Prezidentimizə, xanım, Mehriban xanıma dərin ailəmiz adından təşəkkürümüzü bildiririk. Çox sağ olsunlar ki, bizi belə bir gözəl bir evlə bizə hədiyyə ediblər. Prezident İlham Əliyevin həyata keçirdiyi islahatlar birincisi Azərbaycan iqtisadiyyatını daha da gücləndirəcək. İkincisi büdcə gəlirlərini artıracaq və nəhayət əldə olunan qazanclar tam olaraq vətəndaşların rifah halının yüksəlməsinə, digər sosial proqramların həyata keçirilməsinə yönəldiləcək. Odur ki, ölkə başçısının atdığı hər bir addım, qəbul etdiyi hər bir qərar xalq tərəfindən dəstəklənir, yüksək qiymətləndirilir. Ən böyük qiymət də elə xalqın verdiyi dəstəkdir. Bugünlük bu qədər, gələn həftə yenə görüşərik.